İsmaylılıda Ivanovka kolxozunda həbslərinin olduğu bildirilir. Kanal1.az informasiya xəbər portalına daxil olan məlumatda bildirir ki, Ivanovka sakinlərindən olan etibarlı mənbə məlumat verir ki, 2 gün əvvəl kolxozda baş verən oğurluq və talan işləri ilə bağlı yayılan xəbərlər rayon polis və prokurorluq orqanlarının təcili hərəkətə keçməsinə səbəb olub. Artıq kolxozda işləyən və oğurluğun başında dayanan Raul Mirzayev və bir neçə şəriki həbs olunaraq rayon polis idarəsinə gətirilib. Daha hal-hazırda hüquq mühafizə orqanlarında baş verənlərlə bağlı araşdırma aparılır. Baş verənlərdən dərhal sonra Ivanovskada yaşayan şikayətçi olan sakinlər ərazidə yerləşən fermalarda olub video çəklişlər həyata keçiriblər. Şikayətçilər kolxozun əmlacının talan olunmasından Danışaraq bu işdə termometri Rauf Mirzayevin məsuliyyət daşıdığını bildirmişlər. Eyni zamanda şikayətçilər bildirirlər ki, mərhum prezident Ümumilli Lider Heydər Əliyev Ivanovka üçün çox varlı kolxozun yaranmasına kömək etmişdir. Ancaq təəssüflər olsun ki, bu gün həmin kolxozun büdcəsində 1 manat belə pul qalmayıb. Şikayətçilər video surətdə qeyd edirlər ki, heyvanlara ayrılan yem fermamədri Rauf Mirzəyev və kolxoz sədri və başqa səlahiyyətli şəxslər tərəfindən satılaraq mənimsənilir. Əvəzində heyvanlara yalnız saman verilir. Sonda şikayətçilər Prezident cənab İlham Əliyevə, Baş Prokuror Camran Əliyevə müraciət edərək təcili şəkildə tədbir görülməsini xahiş edirlər. Şikayətçilər bildirirlər ki, İsmaillı rayon icra hakimiyyəti prokurorluğu həmişə bu işin üstünə kölgə salmaq üçün fəaliyyət göstərir və baş verənləri örtbasdır etməyə çalışırlar. Çünki kaxozun talan olunmasında onların da rolu və payı vardır. Etibarlı mənbə bildirir ki, yaxın günlərdə yeni informasiyaları kanalımıza göndərəcəklər. Son olaraq nəzərinizə çatdırmaq istəyirik ki, bu iş araşdırıldığı zaman hazırda hələ ki 12 nəfər barəsində lazimi tədbirlər görülmüşdür. Araşdırmalarımız davam edir. Qarşı tərəfin mövqeyini dərc etməyə hazırıq.